الحمد لله والصلاة والسلام على رسول الله وعلى آله وصحبه أجمعين. رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي. أما بعد، السلام عليكم ورحمة الله وبركاته. Allah'a həmd olsun ki, Allah Taala bizi bu gün burada bir yerə toplanmağa müvəffəq eləyib. Allah'a buna görə sonsuz şükürlər və həmd sənalar olsun. Və bu gün hesab eləyirəm ki, bizim indiki vəziyyətimizdə ən lazımlı mövzulardan biri, səs arxaya gedir. Ən lazımlı mövzulardan biri bizim üçün bu gün məhz İslam qardaşlığı, İslam qardaşlığı və mehribançılığı və cəmaatın cəmaat olması, bir yerdə olması, bir-birini tutması, bir-birini sevməsi, bir-birinə kömək eləməsidir. Çünki son vaxtlar bu İslamın bu gözəl yəni hissəsinə bir çox təcavüzlər var hər bir tərəfdən. Müsəlmanların birliyini, müsəlmanların qardaşlığını pozmaq istəyən insanlar, qüvvələr var və bəlkə də özləri də bilmədən İslamın düşmənlərinin və həmçinin şeytanın nədir, istədiklərini yerinə yetirirlər. Və ona görə də bizə yaraşan oldu ki, daim tez-tez bu məsələni xatırlayaq və bu barədə elmimiz olsun. Bu barədə olan ayə və hədisləri bilək və daim bir-birimizə xatırlayaq. Allah subhanahu və teala buyurub, وَاَعْتَصِمُوا بِحَبْلِ اللّٰهِ جَمِيعًا وَلَا تَفَرَّقُوا Allahın ipindən hamınızla birlikdə yapışın və bölünməyin. Bir əmir, bir də qadağa. Allahın ipindən hamınızla birlikdə yapışın, qadağa da nədir? Bölünməyin. وَذْكُرُوا نِعْمَةَ اللّٰهِ عَلَيْكُمْ Allahın sizə olan neymətini xatırlayın. Hansı neymətini? Hansı neymətdən gedir söhbət? Bəli, ən böyük neymətdən gedir söhbət. Çünki Allah Taala nə deyir davamında ayənin? Deyir, اِذْ كُنْتُمْ اَعْدَاءً فَأَلَّفَ بَيْنَ قُلُوبِكُمْ فَأَصْبَحْتُمْ بِنِعْمَتِهِ اِخْوَانَ O zaman ki, siz bir-birinizə düşmən idiniz, Allah Taala sizin qəlblərinizi birləşdirdi və nə oldu? Siz Allahın neyməti ilə qardaş oldunuz. Yəni, Allah Taala bizi hər bir iman gətirmiş şəxsi bir-birinə qardaş eləyib. Və onun bizə olan ən böyük neymətlərindən biri budur. Və bu gün bizim ixtiyarımız yoxdur ki, Allah Taalanın verdiyi bu neymətə qarşı çıxaq, onu yəni, yox eləyək, ona qarşı mübarizə aparaq. Heç kimin ixtiyarı yoxdur ki, İslam qardaşlığına qarşı mübarizə aparsın. Başqa bir ayədə Allah Taala buyurur ki, İnnəməl müminunə ixvə Möminlər yalnız nədirlər? Qardaşdırlar. Bunu daim xatırlayın, biz hamımız qardaşıq ədəmlə. Yoxsa ki, bizim bir yerdə nə işimiz var idi ki? Allah Taala bizi qardaş elədiyinə görə, qəlblərimizi birləşdirdiyinə görə biz yığışmışıq. Qardaşımızın xeyir məclisinə gəlmişik və ya qardaşımızın evində zikir məclisi qurmuşuq. Aydındır. Və Allah Taala İslam qardaşlığını bizə neymət olaraq verib və bununla kifayətlənməyib. Allah Taala bizə qardaşlığın necə olmalı olduğunu bildirib və bəzi şeyləri bizə əmr edib və bəzi şeyləri də bizi çəkindirib. Və indi baxın, görün, müsəlman qardaşına qarşı necə olmalıdır. Peyğəmbərimiz sallallahu aleyhi ve sellem buyurur ki, لا يؤمن أحدكم حتى يحب لأخيه ما يحب لنفسه Sizdən biriniz iman etmiş sayılmaz, o vaxta qədər ki, özü üçün istədiyini qardaşı üçün də istəsin. Təbii ki, iman etmiş sayılmaz burada, kamil imandan gedir söhbət. Lakin, yəni, siz bunun təsəvvür eləyin, yəni bu hədisin mənasını təsəvvür eləyin. Yəni, bizdən birimiz özümüzə istədiyimiz xeyri qardaşımız üçün də istəməliyik və özümüz üçün istəmədiyimiz
şərri qardaşınız üçün də nədir? İstəməməliyik. Və başqa hədislər və ayələr də bu mövzuda çoxdur. Onlardan biri Peyğəmbərimizin sallallahu aleyhi və səlləmin bu hədisidir və buna diqqətlə qulaq asın və bunu heç vaxt unutmayın. Peyğəmbərimiz sallallahu aleyhi və səlləm buyurur ki, Lə təhəsədu, bir-birinizə həsəd etməyin. Və lə tənəcəşu, tənəcüş ticarətdə olan qadağan olunmuş bir şeydir. O da nədir? Qısa olaraq deyim, məsələn, əgər hərracdırsa, məsələn, hərrac nə deməkdir? Məsələn, biri nəsə satır, başqaları da qiymət deyir və sonra hansı narazı olursa, yəni onu satır. Və təsəvvür edin ki, hərracdır, biri əslində almaq istəmir bunu. Məsələn, deyir ki, telefon satıram, biri deyir ki, 5 manat, biri deyir 10 manat, biri deyir 15 manat. Kimsə də orada biri var, istəyir ki, ya satıcıya zərər versin, ya da o kim ki, alıcı ki, deyir ki, 15 manat və satıcı ona satmaq istəyir, ya da ona zərər vermək istəyir, yalandan deyir ki, 50 manat, əslində almır. Aydındır, yəni yalandan qiyməti artırır, ya satıcıya, ya alıcıya zərər vurmaq üçün və bunu da Peyğəmbərimiz s.ə.v. qadağan eləyib bizə. Yəni, lə təhəsədu, bir-birinizə həsəd etməyin və lə tənəcəşu. Bu, bayaq dediyim əməli etməyin. Bu əmələ də müqayisə elə, yəni qiyas elə ticarətdəki başqa çirkin yəni, məsələləri hamısını qiyas elə, hamısından Peyğəmbər s.ə.v. qadağan edib. Ondan sonra Peyğəmbərimiz s.ə.v. davam edir. Baxın, bir-bir qadağalara art-bart. Və lə təbəğadu, bir-birinizə buğd etməyin, bir-birinizə nifrət etməyin. Qardaşsınız. Sonra buyurur, və lə tədəbəru, bir-birinizə arxa çevirməyin, yəni bir-birinizə əlaqələri kəsməyin. Ondan sonra deyir, və lə yəbi' bağdukum alə bağd, alə bey'i bağd. Deyir ki, bir-birinizin ticarətinin üstündən ticarət eləməyin. Yəni, əgər sən ticarət eləmirsən, bir şeyi almışsan və ya bir şeyi seçim artıq almışsan, lakin qaytarmaq vaxtı hələ də qalır, başqası da gəlir sənə, deyir ki, bunu neçə almışsan, gəl mən sənə ondan ucuz alım. Halbuki bilir ki, artıq onun qardaşı ondan razılaşıb satır. Bu da olmaz. Yəni, müsəlman qardaşının ticarətinə ziyan vurmaq olmaz. Ondan sonra Peyğəmbərimiz sallallahu aleyhi ve sellem buyurur ki, وَكُونُ عِبَادَ اللّٰهِ اِخْوَانَ Ey Allahın qulları qardaş olun. Bu nə deməkdir, qardaşlar? Yəni, sonda bu əmri eləyir ki, qardaş olun. Yəni, qardaş qardaşa yuxarıdakı zikr olunan qadağaları eləməz, eləməməlidir. Nə ona həsəd aparmalıdır, nə onun ticarətinə zərər vurmalıdır, nə ona nifrət etməlidir, nə onunla əlaqəni kəsməlidir. Aydındır. Sonra, indi qulaq asın, davam eləyir Peyğəmbər s.ə.v. buyurur ki, Əl-muslimu axul-muslim, müsəlman müsəlmanın qardaşıdır. Lə yazlimuhu, ona zülm etməz, və lə yaxzuluhu, onu xüzlanda buraxmaz, onu köməksiz buraxmaz. Və lə yəxqiruhu, və onu təhqir etməz, yəni aşağı görməz, aşağılamaz. Ət-təqvə həhunə və yüşiru ilə sadrihi sələtə mərrat. Və Peyğəmbər s.ə.v. buyurur ki, təqva buradadır, qəlbdədir və üç dəfə bunu deyir və sinəsinə işarə eləyir. Sonra baxın, axırına baxın, deyir ki, بِحَسْبِ اِمْرِئِنْ مِنَ الشَّرْ اَنْ يَحْقِرَ اَخَاهُ الْمُسْلِمِ Deyir ki, müsəlmana, yəni insana şər olaraq yetərlidir ki, müsəlman qardaşını kiçiltsin, alçaltsın. Yəni, başqa şərrə ehtiyac yoxdur. Kim onu eləyirsə, artıq o şərli insandır. Sonra da, sonda da, ən sonda da buyurur ki, كُلُّ الْمُسْلِمِ عَلَى الْمُسْلِمِ حَرَامٌ دَمُهُ وَمَالُهُ وَعِرْضُهُ Hər bir müsəlman, o birisi müsəlmana haramdır. Nəyi? Qanı, malı və irzi. Yəni, müsəlman o başqa müsəlmana, qanına, malına və ya irzinə toxunması, sataşması nədir? Haramdır, qadağandır. Bu da nədir, qardaşlar? Bu da İslam qardaşlığının gözəlliyini bizə bir daha nəyiniyir, göstərir. Yəni, biz deyəndə ki, biz qardaşıq, Onunla kifayətdənmirik. Yəni, qardaşıq, hə? Sonra ged qardaşın malına, qanına, irzinə toxun, sonra qardaşla əlaqəni kəs, sonra qardaşa zərər toxundur. Yox, onda sən onu təhqiq eləmiş olmursan, onda sən sadəcə dildə qardaş demiş olursan.
Aydındır. Sonra indi fikir verin. Yaxşı, kimsə soruşa bilər ki, qardaşlığı möhkəmləndirməyin, qardaş olmağın, yəni əsas amillərindən, əsas səbəblərindən nədir? İndi fikir verin. Peyğəmbərimiz sallallahu əleyhi və səlləm buyurur ki, "Lə tədxulun əl-cənnətə həttə tu'minu." Cənnətə girməyəcəksiniz o vaxta qədər ki, iman edəsiniz. Yəni iman etməyincə cənnətə girməyəcəksiniz. Sonra nə buyurur? "Və lə tu'minu həttə təhəbbu." Və deyir ki, bir-birinizi sevməyənə qədər iman gətirməyəcəksiniz. İman gətirmiş olmayacaqsınız. Yəni, bir-birinizi sevməlisiniz. Sonra da deyir ki, "Əvələ ədullukum alə şeyin idə fəaltumuhu təhəbəbtum." Deyir, sizə elə bir şey göstərimmi, elə bir şeyə irşad edimmi ki, onu siz eləyəndə bir-birinizi sevəcəksiniz. Fikir verin. Yəni, bir-birimizi sevmək üçün birinci növbədə nə etməliyik? Əfşus sələmə beynəkum. Bir-birinizin içində öz aranızda salamı yayın. Diqqət eləyin. Hər şey, qardaşlar, salamdan başlayır. Öz aranızda salamı yayın ki, bir-birinizi sevəsiniz. Və bir-birinizi sevərsinizsə, imanınız kamil olar. Və imanınız kamil olarsa, nə olar, nə edərsiniz? Cənnətə girərsiniz. Ona görə də bugün, bayaq dediyim kimi, İslam qardaşlığını, İslam cəmaatını, əhlüsünnə vəl cəmaəni parçalamaq istəyən kəslər, qüvvələr birinci növbədə nə hücum eləyirlər? Salama. Fikir, hamımız bunu bilirik, hər birimizin cəmaatında belə şeylər var. Qardaşı qardaşa salam verməyə nə edirlər? Qoymurlar, qadağan eləyirlər. Və əslində onu eləyənlər, yəni yaxşı zənn eləyək ki, başa düşmürlər nə edirlər. Ancaq hədisə fikir versəz, görərsiniz ki, əslində nəzərdə tutulmuş nədir? Salamı kəs, qoy sevgi, qoy birlik aranda olmasın müsəlmanlarla, qardaşlarınla, hə? Və bunun səbəbi ilə də nə olmasın? İmanın kamil olmasın və bunun səbəbi ilə də səni cənnətin girməyi istəmir. Ancaq onu eləyən başa düşmür. Allah islah eləsin. Sonra İslam qardaşlığının başqa gözəl, yəni məzahirlərin, təzahürlərindən biri. Yəni nə hardan bilə bilərik ki? Yəni deyirik ki, İslam qardaşlığı gözəldir, lakin onu sübut eləyən şeylər nədir? Bəzilərini dedik. İndi biri də nədir? Peyğəmbərimiz sallallahu aleyhi və səlləm buyurur ki, "Unsur əxakə zalimən əv mazlumən." Deyir ki, qardaşını zalim olsa da, məzlum olsa da qardaşına kömək et. Qardaşına zalim olsa da, məzlum olsa da kömək et. Və sahabələr təəccüblənirlər, deyirlər ki, "Ey Rasulallah, biz bildik məzluma necə kömək eləmək olar, məzlumu başa düşdük. Bəs yaxşı, zalıma necə kömək eləyək?" Yəni, özü fikirləşin də, yəni məzlum döyürlər, söyürlər, kömək eləyirsən. Bəs zalıma necə kömək eləyə bilərsən? Və Peyğəmbərimiz sallallahu əleyhi və səlləm də buyurur ki, zalıma kömək eləmək nədir? Təmnəuhu minəz-zulmi fəzəlikə nəsrukə iyyəh. Onu zülmündən çəkindirirsən, zülm eləməyə qoymursan və bu ona olan sənin nəyindir? Köməyindir. Hətta zalıma müsəlman olduğu yəni sürəcə nə edirsən? Sən kömək edirsən. Və müsəlmanlar əgər bir-birinə qardaşdılarsa, ikinci amil də bundan doğan bir şey də var. O da nədir? Müsəlmanlar cəmaat olmalıdır. Müsəlmanlar birlikdə olmalıdır, parçalanmamalıdır. Necə ki, söhbətin əvvəlində Allah Taalanın əmrini sizə xatırlatdım ki, "Vətəsimu bihəblilləhi cəmiyən və lə təfərraqu." Biz gerək cəmaat olaq, qardaşlar. Və Peyğəmbərimiz sallallahu aleyhi və səlləmin hədisində buyurur ki, "Əl-cəmaətu rəhmətun vəl-furqatu əzəb." Cəmaat olmaq rəhmətdir. Furqa, yəni iftiraqa düşmək,
Ayrılmaq, parçalanmaq isə nədir? Əzabdır. Rəhmət, əzab. Rəhmətlə əzab fikir verin. Qardaşlar, biri rəhmətdir, biri əzabdır. Sən cəmaatı seçirsən, yoxsa iftiraqı seçirsən, parçalanmağı seçirsən? Sən rəhməti seçirsən, yoxsa əzabı seçirsən? Əgər ağlın, imanın varsa, təbii ki, sən rəhməti seçəcəksən. Və buna da misal olaraq, görün, bəlkə çoxumuzun eşitmədiyi bir hədisi sizə xatırlatmaq istəyirəm. Və bu hədisdən başa düşülür. Bu hədisi diqqətlə qulaq asın və fikirləşin ki, görün, necə də doğrudan da parçalanmaq, ixtilaf necə də əzabın, yəni əzabdır. Peyğəmbərimiz sallallahu aleyhi və səlləm Qədir gecəsinin gününü müsəlmanlara, səhabələrə bildirmək istəyir. Qədir gecəsi min aydan xeyirli olan bir gecə, hansı ki, müsəlmanlar hər il Qədir gecəsini axtarmağa çalışır, onu tapmağa və onu nədir, ibadətdə keçirməyə çalışır və Peyğəmbərimiz s.ə.v. deyir ki, kim əgər Qədir gecəsini qiyamda, namazda keçirərsə, nədir, onun günahları bağışlanar. Onun keçmiş günahları bağışlanar. Və bu böyük fəziləti, amma biz indi də nədir, dəqiq bilmirik ki, o gün hansı gün, o gecə hansı gecədir. Niyə görə bilmirik? Yəni, təbii ki, Allah istəyir, ona görə bilmirik. Lakin ona səbəb nə oldu? Ona səbəb ixtilaf oldu. Çünki Peyğəmbərimiz sallallahu aleyhi və səlləm çıxır minbərə və buyurur səhabələrə ki, mənə bildirilmişdi Qədir gecəsi hansıdır və mən onu çıxıb sizə demək istəyirdim, yəni deyəcəkdim. Lakin filan kəs və filan kəs bir-biri ilə mübahisə etdiyinə görə, bir-birini söydüyünə görə o mənə unutduruldu. Təsəvvür eləyin. Yəni, iki nəfərin bir-birinə söyməsi, bir-birinə ixtilaf etməsinə görə ümmət bu boyda rəhmətdən nə oldu? Məhrum oldu. Yəni, bunu hər kəs xatırlamalıdır. Bunu hər kəs xatırlamalıdır və o iki nəfər biri var, bir-birinə arasında problem olsun, mübahisə olsun, kimsə kimisə sözün. Biri də var ki, sən bu boyda ümməti, bu boyda cəmaatı parçalayırsan. Dünənəcən bir-birindən qardaş olan, can deyib can eşidən, bir-birinin ailəsinin içində olan insanlar, evinin içində olan insanlar bu gün nə olur? Bir-birinə düşmən kəsir və bir-birinə salam vermir. Bu, müsəlmana yəni, və İslam ümməti üçün xeyir istəyən insana heç vaxt sərf eləməz, onu eləməz. Və ona görə də, qardaşlar, İslam düşmənlərinin əlində İslama qarşı, müsəlmanlara qarşı alətə çevrilməyin. Alət olmayın. Yəni, elə bilirsə o azan, aldanan qardaşlar nə qədər özlərini yəni, yuxarı tutsa da, nə qədər özlərini bəlkə də təkəbbürlük etsələr də, elə bilirsiniz ki, onların vəziyyəti yaxşıdır. Onların vəziyyəti nədir? Qıraqdan düzgün təhlil eləyəndə, Quran və sünnənin işığı altında təhlil eləyəndə, onlar İslam düşmənlərinin, şeytanın əlində işlətdiyi bir alətdir. İşlədir, sonra da tullayacaq. Ona görə də onların mislində olmayın, onlara oxşamayın. Hətta onlar sizə zülm eləsələr də, onlar əlaqəni kəssələr də, imkan daxilində insan gərək özünü qorusun. Özünü qorusun və imkan daxilində çalışsın ki, nə əlaqələr kəsilsin, nə salam kəsilsin, nə də cəmaat parçalansın. Və Allahdan istəyirəm ki, Allah da Allah bizim cəmaata öz izzətini qaytarsın və daha da izzətli eləsin. Və Allah da Allah bizi haqq üzərində birləşdirsin. Və Allah da Allah bizi dinimizdə fəqih olanlardan etsin və bizə öz dinini öyrətsin. Və onun dinindən, onun düzgün yolundan, sıratul müstəqimdən bir addım belə kənara çıxmağa icazə verməsin. Və Allah da Allahdan istəyirəm ki, hər birimizi sorğusalsız ən uca cənnətlərinə
daxil olanlardan etsin. Vallahu ələm və sallallahu və səlləm ələ nəbiyyinə Muhammed.